Əkbərə deyibdir ki, qapını açıq qoyun. Hə, Əkbərin özün dediyinə görə. Sizcə Əkbərə niyə elə deyibdir? Bilmirəm. Ehtimalınız nədir? Nə üçün? Siz götürün mikrofonu. Niyə Əkbər elə deyiblər? Əfqanı ortadan qaldırırdılar, götürürdülər, yoxa çıxarırdılar. Allah, bilmirəm. Yəni, ehtimal eləyirik, da ki, bəlkə... Nə ehtimal eləyirik? Yəni, bəlkə onun başına dalaşıblar, deyir orada. Xanım, bilirsiniz niyə sual veririk? Sizin dediyiniz o Əli Baba və 40 quldurda deyirik, o qapıları açıq qoyun, üstünə xaç işarəsi qoyun. Amma niyyətinizi deyin, Əkbəri siz görmüşsünüz də. Ona görə də Əkbər deyəndə hər halda onun sözünün bir anlamı olubdur. Onu deyin ki, nə məqsəd, sizə nə mesaj ötürmək istəyirdi Əkbər onu deməklə? Yəni, deyin, niyə çox sorğu sual etmədiniz? Əkbərə niyə demədiniz ki, bax, sənə dedilər ki, gecə qapını açıq qoy, niyə açıq qoydu? Sən bəs heç gözləmədin ki, o açıq qapıdan kim girəcək, kim çıxacaq, nə məqsədlə girib çıxacaq? O ilk gün içəndə mən Əkbəri gedib qapısında özüm çağırmışam qapının ağzına. O Əkbər bilir hər şey. O Əkbər onda mənə dedi ki, mən heç nə deyə bilmərəm, təzə gəlmişdi. Özü onda qardaşı gedib götürüb gəlmişdi, bıraxmırdı onda. Məcbur gedib gətirmişdi qardaşı. Ona görə ki, orada qanunsuz hərəkətlər olur. Onda o dedi ki, mən heç nə deyə bilmərəm, demədim, mən qayıb gedib. Yəni siz düşünürsünüz ki, Əkbər həmən vaxt nə isə gizlədi həmən? Gizlətdi. Sonra get-gedə vaxt keçdi, mən kəndə ildə bir dəfə gedirdim. Da babası özü də bilir, qaynım oldu. Mən çünki işləyirdim. Gecə gündüz işləmişəm ki, o uşaqlar... Aha, aydındır, aydındır. Yəni, mən kəndə gedəndən gedənə görürsən, hamı oturub danışanda deyirlər ki, Əkbər bu sözü filan yerdə deyib. Nə, hansı sözü, məsələ? Ki, qapını açıq qoy, gecə qapını açıq qoy. Dalın bağlama. Yox, sizin həmən o ağa səfdi, onunla bir düşmənçiliyiniz olub. Yox, yox, heç tanımıram. Yaxşı, o düşmənçiliyiniz yox uydusa, Əfqanı niyə ortadan götürsünüz? Onlar orada işləyiblər, onlar öz aralarında olub. Bəlkə Əfqanın qardaşının, qohumunun, əqrabasının o nəsilə, o ailəyə bir pisliyidir. Yox, onlar da tanımır, heç bir-birini tanımır. Yaxşı, bəlkə Əfqan orada ona borçluymuş pulunu qaytarır. Orada olub nəsə onların arasında. Nəsə onların arasında oldu. Çamadanını axtaran qızımız gəlib sahilə. Çamadan da axtardıq. Buyurun. Ay sahilə, səndəki səbirdən, səndəki, yəni, gerçəkdən də mücadilə, yəni, kəş ondan bir qram da məndə olaydı. Hə, valla, valla, yanımdakilara bax, dərddə qardaş axtarır, oğul axtarır, bu tərəfdə ər axtarır, bir də çamadır. Mən də qəlbinə dəyə bilmirəm, nə deyə bilərəm? İşimizi axtarmaq. Bəli. Valla. Nə deyə bilərəm? Düzdür, mikrofonu götür. Sizi salamlayıram, amma... Düzdür, bilmirəm, səhv etmişəm, düz etmişəm, gəlmişəm, amma ki... Düz eləmişsiniz. Valla, mən başa düşürəm, məndə də o IELTS yazı sözlərinin siyasını tuturam. İnanırsınızmı ki, onları itirsəm, mən də çox eynən sizin kimi axtarıram. Mən o çörək ağacımdır, nə bilim, ağa, dəyərdir, onlar da mənim üçün dəyərdir. Düzdür, Allah heç kəsə çətinliyə salmasın. Nə vardır çamadan içində? Çamadan içində sənətlərdir, kitab dəftərlərdir, albomlardır. Bunlar mənim üçün həqiqətən çox önəmlidir. İnanın ki, Allahımı saqqı pul etsəydi, bu qədər qızıl briliyant etsəydi, mən o qədər fərqinə varmazdım. Amma bu mənim üçün çox önəmlidir. Siz təsəvvür eləyin ki, bir sənədi düzəltmək üçün nə qədər vaxt edirsən? Əkbəri izləmədən öncə mən bir məlumat oxumaq istəyirəm. Sahilə haqqında sizə bir məlumat vermək istəyirəm. O, öz az yaşlı övladını atıb nənənin üstünə qaçıb. Gəlib Bakıda ona buna şəhər. Öz anasını, qardaşını polisə şikayət edib. Pul alıb öz ata-ana evinin oğurluğu edib. Birinci həyat yoldaşının da oğurluq etdiyinə görə onu boşadı. İkincidə yalan danışıb oğurluq etdiyinə görə boşadı. Üçün...
bilmirəm kimləndir. Bəlkə də desəz, mən, yəni, onların hamısı əksəriyyət yanlışlıqlardır. İnanın, doğru sözümdür. Var. Var, bir övladım var, universitetdə oxuyur, 3-cü kursdadır. Sizinə bir yerdə yaşayır? Yox, sadəcə Naxçıvan Universitetində bala ora çatdığına görə oranmayan. Harada yaşayır? Anamla bir yerdədir. İki dəfə ailə qurmuşsun? Bəli, ikinci dəfə ailə. Əvvəl harada yaşayıb uşağınız? Əvvəl hamımız bir yerdə. Sizlə bərabər? Bəli, bəli. O uşağı mən özüm böyütmüşəm. Yəni, heç bir... Hər şey qaydasın. Xoşqədəm xanım, məlumatınız olsun ki, o çamadana aparan adam qurmadı. Kiminsə evini yıxmaq üçün plan qurub. Bu adam kim razı olar videoya düşsün, çəkilsin, bütün respublika görsün onu? Çamadan niyə küçədə, küçədə nə üçün idi? Köçürlər. And olsun Allaha, yalandan Allaha, imama and içir ki, şəkillər, sənədlər şantaj üçündür, istədiyi o kitabları alıb versəz də yalandan deyəcək ki, gözümün nuru lüğətə gedib, mən sizdən xahiş edirəm. Soyevdən hal-hazırda köçmüsünüz? Arazıda çıxmışsınız. Bəlkə indi adam gətirir çantanı ora qoyub, ya da ki... Mikrofon. Mən özüm getmişəm. Yəni, rəsmi də müraciət etmişəm. Bu qədər yanlışlıq ola bilməz. Hal-hazırda o mənzildə yaşamırsınız dərsiz? O mənzilin yaxınlığındaydı, sadəcə qoydum ora ki, bir, yəni ən yaxın qonşuda ora bir azacıq cüzi məsafəmiz vardı. Ora çox da uzaq məsafə deyil. Gördük ki, cüzümüz satmır, taksi üçün çıxdıq biz qarşı yola. Mən sadəcə taksi vaxt itirməsin deyə qapıdan çölə çıxıb, o gözləməsin deyə qapının ağzına yığmışıq. Bu dərəcədə qiymətli bir kitabın nə dərsən aparıb qapının ağzına? Allah eləsin, tapın. Allah eləsin, tapın. O içindəkiləri gözümün nuru əşyalarım var içində. Amma yəni çamadanın qoyulma qabiliyyətinə də baxıram ki, çamadanı belə böyrü üstə qoymuşsunuz. Şeylə bilib ki, zibil də atmışsan ora. Zibil kimi elə bir atmışsınız yolun qırağına. Bəlkə təsadüfən tələsik olubdu. Yeri əyri olub aşa da bilər. Mən onun o aşma ehtimalı da ola bilər. Mən onun yanında deyiləm. Qoymuşam, keçmişəm qarşı tərəfdə yoldan taksi çağırmaq üçün. Baxın, bax bu qapının ağzında. Yox, sən qoymuşsan bura, ana. Verin, geriyə verin. Geriyə verin. Qoymuşsan ora, cəmaat elə bilib zibildir, gəlib götürüb aparıb. Yəni gözümün yaxşı nuru, nə bilim, o cür albomun şəkillərini. Hanım, siz nə vaxt aşkarladınız çamadan yoxdur? Bir dənə şey də mən demək istəyirəm. Siz deyirsiniz ki, taksi çağırmaq üçün qarşı başqa yerə getdiniz. Bugün taksi xidmətləri var da, elə zakaz verirsiniz, taksi qapınıza gəlir. Siz hara getirdiniz taksi? Köç anidən oldu, zəng anidən gəldi. Nə? Buna bax, buna bax, buna bax, buna bax. Baxır ki... O baxır, görür, o zibillikdi, gedir, götürürdü. Xoşqədəm xanım, ən azından onun içi açılıb da, doğrudur mu? Açılıb, içində sənətlər var, içində kitablar var. Ay xanım, hansı sənət? O qədər kitab atanlar var. Albumlar var. Ən azından, bilmirəm, mən dəfələrlə müraciət etmişim. Raman sizə yaxşı sual verdi, ona cavab ver. İndi otururuq burada, zəng eləyirik taksi xidmətinə, yeni başa oturub gedirik. Sən taksi məlumat üçün getmişdin içəridən ev telefonu ilə zəng eləməyə? Yolu keçib o tərəfə, deyir, başqa yerə getmişdin taksiyə. Mikrofon. Ana yola niyə çıxır? Sadəcə bir dənə, nə bilim, anidən qərar verə bilmirdi ki, hani nəsə bir şey ilə. Taksini, telefonun var mı, mobil telefon? Var, bəli. Nə yaxşı oradan çağırmadın? Əvvəllər taksidən hansı qaydı?